Xoş gördük Qüdrət bəy. Xoş gördük. Sizinlə söhbətimizdə demək birinci onunla başlamaq istəyirəm ki, Azərbaycan artıq suverenliyini təmin elədi. Artıq ölkənin belə deyək Qarabağ boyda deyə bir dərdi də yoxdur. Və Azərbaycanın bundan sonra qarşısında duran əsas prioritet nə olmalıdır? Mən yer gəlmişkən vurğulayım ki, siz zaman-zaman parlamentdə ölkədəki islahatların zərurliyi barədə danışmışsınız. Ona görə də elə sizinlə söhbətimə də məhz bu mövzu oldu. Buyurun. Əvvəla bir daha həm sizi, həm xalqımızı bu möhtəşəm qələbə münasibəti ilə təbrik edirəm. Bizim insanların çox təəssüf ki, bəziləri hələ də fərqində deyirlər ki, biz necə böyük bir tarixi uğura imza atmışıq. Bu qələbə Azərbaycan xalqının özünə inamını bərpa elədi. Xalqımız yenidən başını diş tutur və çox qürurludur. Və belə bir xalq doğrudan da böyük uğurlara imza atmaq gücündədir. Yəni, xalqımızın psixoloji durumu hal-hazırda böyük işlər görmək üçün tam belə deyək, hazır. Qaldı ki, xalqımızın bundan sonra qarşısında duran ən böyük məsələ qaçqınların Qarabağa qaytarılmasıdır və Qarabağın inkişaf etdirilməsidir. Paralel olaraq, həm də ölkənin müdafiə qabiliyyəti gücləndirilməlidir. Bizim iqtisadiyyatımız inkişaf etdirilməlidir. Bu yaxınlarda mən parlamentin iclasında da söylədim ki, səhv etmirəmsə rəqabət məcəlləsinin qəbulu zamanı ki, vaxtı ilə mərhum prezident Heydər Əliyev deyir ki, güclü iqtisadiyyatı olan dövlət hər şeyə qadirdir. Yəni, xalqımızın qarşısında duran sosial problemlərin həlli üçün, təhlükəsizliyinə əlaqədar olaraq xərcləri qarşılamaq üçün ölkəyə böyük vəsaitlər lazımdır. Və bu vəsaitləri də əldə eləmək üçün bizim güclü iqtisadiyyatımız olmalıdır. Bilirsiniz ki, vaxtı ilə Sovet İttifaqı məhz ona görə onun iqtisadiyyatı çöşdü və bundan sonra da Sovet İttifaqı bir dövlət olaraq dağıldı. Ona görə ki, Sovet İttifaqında dövlət mülkiyyəti var idi. Bu günləri də bizdə iqtisadiyyatın əsas sahələri dövlətin nəzarətindədir. Yer gəlmişkən, zaman-zaman... Özəlləşdirməyə gedilməyib. Zaman-zaman, məsələn, fikirlər səslənibdir. Gömrük komitəsi ilə vergilər qurumunun birləşdirilməsi, vergi qanununun birləşdirilməsi və digər struktur islahatları falan. Pərviz bəy, bunlar detallardır. Mən sizə deyim ki, bu tipli dəyişikliklər, yer dəyişmələr, tabiçiliyin dəyişdirilməsi, bunlar, bilirsiniz, əhəmiyyətli köklü ölkədə dəyişikliklərə yol aça bilməzlər. Ölkə köklü dəyişikliklərə yol açmaq üçün konstitusion islahatlara gedilməlidir. Yəni, ölkədə parlament səlahiyyətləri artırılmalıdır və ölkədə güclü məhkəmə hakimiyyəti olmalıdır. Ölkədə korrupsiya qarşı effektli mübarizə təşkil olunmalıdır. Yəni, bu olmasa, siyasi partiyaların rolu artırılmalıdır, hökumətin üzərində ciddi müxalifət nəzarət olmalıdır. Yəni, bax, bu sistem islahatları aparılmadan, yəni, doğrudan da struktur islahatları ilə böyük uğurların imza atmaq olmaz. Əlbəttə, bunun özü də bir müsbət hal ola bilər ki, Adı korrupsiyada keçən adamlar kənarlaşdırılmış. Dövlətin idarə etmə xərcləri azaldılsın, bizə dövlət aparatından artıq şişir. O baxımdan bir çox nazirliklərin, komitələrin, dövlət agentliklərinin birləşdirilməsi bu. Bunu mən normal sayıram. Məsələn, dövlət qulluqçularının sayının azaldılmasını da məqbul hesab edirəm. Amma bir daha söyləyirəm ki, köklü islahatlar lazımdır. Özdə bu islahatları da mən demirəm ki, hamısı eyni vaxtda aparılmalıdır. Məsələn, siyasi islahatları biraz ləngitmək olar. Amma mütləq iqtisadi islahatlara gedilməlidir. Özdə ciddi iqtisadi islahatlara gedilməlidir. Bu da nə deməkdir? Azad bazar iqtisadiyyatının yaranması deməkdir. Özdə elə bir bazar iqtisadiyyatı ki, bura kənar təsirlərin qarşısı alınsın. Məsələn, məmur, sahibkar məmurların öz başınalığından, məmurların təqib və təzyiqlərindən qorunsun. Bunun üçün də mütləq güclü məhkəmə lazımdır. Yəni, bunu
yuxarıdan tapşırıq yolu ilə bu problemləri həll etmək mümkün deyil. Yəni, hər nəzarətçinin üzərinə də bir nəzarətçi qoymazsan ki, yəni, o baxımdan söyləyirəm ki, konstitusiya islahatları aparılmalıdır və böyük özəlləşdirməyə gedilməlidir, dövlət inhisarçılığına son qoyulmalıdır, proteksionizm, yəni himayədarlığa son qoyulmalıdır. Yəni, onun üçün də kompleks islahatlar aparılmalıdır. Mən hesab edirəm ki, Qarabağdakı bu möhtəşəm qələbədən sonra növbəti mərhələdə hökumət bu istiqamətdə addımlar atacaq. Ona görə ki, bunun alternativi ölkəmizin, yəni Sovet İttifaqı necə ki, 70-ci illərdə bir durğunluq dövrünə qədəm qoymuşdu. Yəni bizdə də əks halda eyni biz prosesləri yaşayacağıq. Ölkə iqtisadiyyatı neft və qazdan, qaz satışından, yəni enerji satışından asılı olaraq qalacaq. Bu da çox qorxulu tendensiyadır. Ona görə ki, bu yaxınlarda da söyləmişdim. 2014-cü ildə neftin qiymətinin aşağı düşdü və bunun nəticəsində Azərbaycan manatı 2 dəfədən artıq dəyər itirdi. İnsanlarımız xeyli əziyyət çəkdi bundan. Parlament dövlətin məsuliyyətini bölüşən əsas ikinci bir orqandır, ali hakimiyyət orqandır. Və parlamentin bu prosesdə, bu islahatlarda tövhəsi nədən ibarət olur? Çünki parlament növbədən kənar parlament seçkiləri keçiriləndə belə əsaslandırıldı ki, yeni çağırışlara cavab vermir filan. İndi yeni parlament 4 ilini geridə qoydu, amma biraz nəzər salanda, məsələn, orada siz və bir neçə deputat istisində olmaqla taliyyəkli məsələlərə belə seyirçi qaldılar. Məsələn, mən deyə bilərəm ki, məsələn, 15 ildəki, məsələn, şərt olaraq qan pulu adlandırılan o hərbiçilərin pulları dəyişməz olaraq qalıbdır, sığorta pulları qalıbdır və bir sıra insan haqlarına bağlı problemlər qalıb, məhkəmə hüquq islahatlarına bağlı və də parlamentin rolu bu ölkənin həyatında nə dərəcədə var? Pərviz bəy, hamının narahat edən məsələlərə toxunursunuz, amma əslində mən birinci sualınıza cavabda bunun kökünün hardan qaynaqlandığını dedim. Dövləti o xərcləri qarşılaması üçün böyük pullara ehtiyac var ki, uşaq pulları verilsin. Həmin o hərbiçilərin həyatları daha yüksək məbləğdə sığortalansın. Bunun üçün pul lazımdır. Məsələn, bizdə bir çox dövlət idarə müəssisə təşkilatlarda insanların aldığı maaşın məbləği orta aylıq əmək haqqından bəzi hallarda az qala 2 dəfə azdır. Yəni, bu da dövlətin birbaşa nüfuzuna təsir edir ki, yəni dövlət müəssisəsində çalışırsan, yaxud dövlət idarəsində, hansısa təşkilatında çalışırsan, amma orta aylıq əmək haqqından 2 dəfə az əmək haqqı alırsan. Yəni, bu da dövlətin avtoriteti də ortadadır. Amma bunları həll eləmək üçün, dediyim kimi, birinci mütləq idarə etməsində islahatlar aparılmalıdır, idarə etmə xərcləri azaldılmalıdır və yəni, elə bir dövlət idarə müəssisə təşkilatı olmamalıdır ki, orada çalışan orta aylıq əmək haqqından ən azı az maaş almış olsun. Amma biz görürük ki, bu belə deyil. Biz bilirik ki, uşaq pulu verilmir. Biz bilirik ki, sığorta haqları çox, xüsusilə də hərbiçilərlə bağlı çox azdır. Bunları amma bir daha söyləyirəm, qarşılamaq üçün iqtisadi islahatlar aparılmalıdır. Və mən bu yaxınlarda yenə bir daha təkrarlayıram. Söyləmişdim ki, əgər biz doğrudan da iqtisadi sferada ciddi islahatlar həyata keçirsək, bir neçə il ərzində Azərbaycan dövlət büdcəsinin gəlirlərini indiki manatla birisi də 36 milyard manatdır, amma bunu biz 50 milyard dollara çatdıra bilərik, manat yox. O halda əlbəttə biz bütün sosial xəstləri qarşılaya bilərik. Azərbaycanda bu günləri mən əvvəllər də söyləmişəm. Bu sosial gərginliyin olmamasının səbəblərindən biri dövlətin sosial xərclərə yetərincə vəsait ayırması ilə bağlı deyil. Məsələn, 2022-ci ildə dövlət sosial xərclərə təqribən 3,4 milyard manat pul ayırmışdı. Amma təkcə Rusiyadan, ümumiyyətlə təkcə Rusiyadan yox, xaricdən Azərbaycana göndərilən vəsaitin məbləği, yəni burada o işçi miqrantların Azərbaycana göndərildiyi vəsaitin məbləği 3,6 milyard dollardır. Siz fərqə baxırsınız. Hələ bu legaldır da, yəni qeyri-legaldır. Bəli, bu legal. Bəli, qeyri-legaldır. Məsəl üçün, mənim də tanıdığım adamlar var. Məsələn, Rusiyadan gəlir. Bu yaxınlarda bir dostumuz gəlmişdi. O deyir, mən hər il yayda gəlirəm bura bir ay və gələndə
qohum, əqrəbiyə, bacı, qardaş, bacı, qardaş uşaqlarına deyir, bir 40 min dolar, dollar pul xərcləyirəm. Ona 1000 dollar nə var, bunun evində bir şey yoxdur, bir soyuducu alıb qoyuram və s. Yəni bunu mən ona görə misal çəkirəm ki, yəni bu sosial gərginliyin olmamasının səbəbi bu kənardan miqrantların göndərdiyi Azərbaycana vəsaitdir. Və bu da əlbəttə dövləti daha belə deyək, kənar təhsillər qarşısında müdafiəsiz edir və ölkənin təhlükəsizliyi üçün həm də qorxulu bir meyildir. Yeri gəlmişkən, özür istəyirəm, elə sual buradan yarandı. Adətən cəmiyyətdə də belə bir suallar, müqayisələr aparılır ki, məsələn, Azərbaycanda mövcud hakimiyyət, məsələn, İlham Əliyev Azərbaycanın suverenliyini bərpa elədi, artıq mövqeyi əvvəlki illərdən daha da güclüdür xalq arasında, amma insan haqları sahəsində problemlər var, həbslər var. Bu, görünür olaraq siz dediyiniz o sosial narazılıqlardan, gözlənilən təhlükədən gəlir də? Azərbaycanda iki istiqamətdə narazılıq var. Bu, ən böyük narazılığından ibarətdir ki, Azərbaycan çox əlverişli bir coğrafiyada yerləşir. Şimal, cənub, şərq, qərb, belə deyək, nəqliyyat xətlərinin kəsişdiyi bir nöqtədə. Və burada böyük dövlətlərin Azərbaycanda maraqları var və onlar ölkənin daxili siyasətinə hər zaman müdaxilə eləmək istəyirlər, təsir eləmək istəyirlər. İkinci bir məsələ və bundan doğan bir qorxu var. Bundan doğan bir qorxu var ki, xarici güclər Azərbaycandakı o müxalif və yaxud narazı elektoratdan ölkədə sabitliyi pozmaq üçün, ölkədə xaos yaratmaq üçün bundan istifadə edə bilərlər. Əslində, mən hər zaman söyləmişəm ki, bu günləri ölkədə dövlətin təhlükəsizlik xidmətləri, daxili işlər nazirliyi, istimai asayiş, təhlükəsizlik təmin edilir. Əslində, sabitliyin pozulması üçün təhlükə yoxdur. Ən əlverişli bir məqamdır ki, hakimiyyət özünün ən güclü vaxtında, bəlkə də nüfuzunun pik vaxtında islahatlara geçsin. Hakimiyyət zəif olub islahatlara gedəndə bu mütləq gətirib çıxacaq xaos. Yəni və insanlar yəni, da əsas zamanıdır da indi. Kütlə də bunu belə qəbul edir ki, yəni hakimiyyət məcbur olub bu addım atır. Yəni indi əsas zamanıdır da. İndi əsas zamanıdır ki, hökumət doğrudan da islahatlara keçsin. Bizdə qanunun aliliyi ilə bağlı əlbəttə problemlər var və dediyim kimi bu problemlərin də bir çoxu səmimi söyləyirəm ki, bizdə sosial inkişaf səviyyəsi ilə bağlıdır əhalinin. Baxın, indi dünyada biz 86-cı yerdə təqribən yer tutmuşuq. Amma mən hesab edirəm ki, bu yer bəlkə biraz da aşağıdır. Bura nə daxildir? Bura daxildir insanların siyasi mədəniyyəti. Bura təhsil, səhiyyənin vəziyyəti daxildir, elmin inkişaf səviyyəsi daxildir. Yəni, bütün bunlar bir xalqın nə dərəcədə inkişaf etməsinin göstəriciləridir. Bizdə demokratik vərdişlər, qanunlara hörmət yoxdur. Hamı qanuna hörmətdən, demokratiyadan danışır, özünün tutaq ki, siyasi məqsədlərini həyata keçirmək üçün, özünün tutaq ki, hakimiyyət məqsədlərinə çatmaq üçün. Amma real onun özündən tələb olunanda ki, sən özün həmin dəyərlərə nə dərəcədə sadiqsən, və bir kiçik bir araşdırma aparanda və bəlli olur ki, doğrudan da bu sahədə ciddi problemlər var. Və ona görə siz gördünüz, burada siz də deyil, bəzi adamlar bizim Qarabağın azad olunmasına belə ürəkdən sevinə bilmirdilər. Onların sifətlərində, sevinc əvəzində sanki hüzürü düşmüş bir adamlar kimi davranırdılar. Sözdə bəzilər hətta yalandan desələr də ki, biz sevinirik, amma biz o sevinci görmürdük onların sifətində. Ona görə də insanlar yəni o qədər avidə olublar ki, siyasi mübarizəyə, bu da bir daha söyləyirəm, həmin insanların o inkişaf səviyyəsinə bağlı olan məsələdir. Yəni, rəqibimə qalib gəlim nəyin bahasına olursa olsun. Bu bir çox problemlər yalnız hakimiyyətdən qaynaqlanır. Yəni, bu birbaşa xalqa bağlı olan məsələdir. Mən bir dəfə də söyləmişdim, vaxtilə parlamentdə də, yaxınlarda çıxışların birində qeyd eləmişdim ki, Azərbaycanda mənim gəldiyim qənaət və apardığım təhlillər, siz bilirsiniz ki, 87-ci ildə mən siyasətdəyəm, uzun bir yol keçmişəm və
iktidarın daxilində əminlik yoxdur ki, bu islahatlara gedilsə, doğrudan da xalq bu islahatları qəbul edə biləcək və bu islahatlar ölkəni xaosa soxmayacaq. Yəni, bir ölkədə sabitlik pozulmayacaq. Ola bilsin ki, əldə elədiklərimizi də biz itirə bilərik. Yəni, geniş miqyasda o islahatlara gedilməsindən söhbət gedir. Həm də islahatlara getmək üçün təkcə xalqın da buna nə dərəcədə hazır olmasından da söhbət getmir. Həm də bizim kimi, məsələn, ölkələrdə o nəzərə alanda ki, ətrafımızda böyük dövlətlər var, o bu dövlətlərin bizə təzyiq və təsirləri çox müxtəlifdir və fərqlidir. O zaman o islahatları region dövlətləri necə qarşılayacaq? Və Azərbaycana hansı formada təzyiqlər ediləcək? Biz gördük, misal üçün, Gürcüstanda da aparılan islahatlar Cənubi Osetiyanın və Abxaziyanın itilməsi ilə nəticələndi. Onların Rusiya tərəfindən müstəqil dövlət kimi tanınması ilə nəticələndi. Ermənistanın indi apardığı o islahatların da nəticələrini Ermənistan üçün hansı nəticələrə gətirib çıxardığını gördük. Mənə elə gəlir ki, Azərbaycan Respublikası Prezidentinin bəzi ictimai siyasi proseslərdə ayağını əyləcə qoyması, prosesləri ləngitməsi həm də əlverişli o regional vəziyyətin yaranmasını gözləməklə bağlıdır. Bilirsiniz, bax biz Qarabağda nə vaxt azad eləyə bildik? O vaxt ki, əlverişli şərait yaratdı. Yəni, bu islahatlar da çox adama elə görsənə bilər ki, bu yalnız daxili məsələdir bir ölkənin. Amma bəzən qabağa düşmək və dırnaq arası pis nümunə olmaq başqa ölkələr üçün bunun bədəli var. Ona görə də biraz düşünürəm ki, bu proseslər ləngidilir, amma qayıdıram sözümün əvvəlinə ki, mən hesab edirəm ki, xüsusilə də iqtisadi sferada hakimiyyətin indiki nüfuzunun pik olduğu bir dövrdə islahatlara gedilməsi xalqımızın maraqlarına çox uyğun olar. Çox sağ olun, minnətdarım.